Salamlayıram. Bu günləri Azərbaycan uzaqlarının siyasi artıq durumun növbəti diskusiyalarından biridir. Mövzumuz dünyada, o cümlədən regionda gedən proseslərin Azərbaycana təsiri. Mövzu üzrə məruzətçi qonağımız Azad Demokratlar Partiyasının sədri Hörməti Sürəkməş Bəbəyidir. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Deməli, bugün bilirik ki, dünyada müxtəlif proseslər gedir, ciddi proseslər gedir, siyasi, iqtisadi toqquşmalar daha çox alovlanıbdır. Qərb dünyasında, şərq dünyasında daha çox qərb və şərqin də toqquşması görüntüsü görsənir o halda. Bu mövzularla bağlı biz istəyirdik ki, bir profesional yaraşmaya tanıdılaq. Buna bağlı siz buyurun, söz verirsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Təhliyə keçməmişdən öncə birinci məsələyə yanaşmaq üzrə çəkilmək istəyirəm. Ümumiyyətlə, hər hansı bir təhlil aparanda və qiymətləndirmə edəndə mütləq məsələyə geniş baxmaq lazımdır və dərin baxmaq lazımdır. Əgər geniş və dərin baxmasan, düzgün nəticəyə gəlmək mümkün deyil. Ona görə də məsələyə həm miqyasına görə geniş baxmalıyıq, bir neçə səviyyədə baxmalıyıq. Qlobal miqyasda, dünya miqyasında, regional miqyasda və lokal, yerli miqyasda baxmalıyıq. Eyni zamanda geniş deyəndə yəni hər tərəfli baxmalıyıq. Siyasi, iqtisadi, hərbi, sosial, təhlükəsizlik, informasiya və s. geniş mənimdir. Və eyni zamanda bu geniş yanaşmanın özündə də bir neçə səviyyə var. Bir üst səviyyə var. Geopolitik, geostrateji, geoekonomik, geokültürəl səviyyə var. Bir də onun alt səviyyəsi var, dediyim kimi, siyasi, iqtisadi, hərbi təhlükəsizlik məsələsi. Gördüyümüz kimi, həm miqyasına görə məsələyə geniş baxmalıyıq, həm də səviyyələrinə görə müxtəlif səviyyələrdə və o səviyyələrin hər birində də geniş baxmalıyıq. Ona görə bir qədər ola bilsin, yorucu olacaq. Ona görə çalışacağım, yorucu olmasın deyə qısa toxunum məsələyə. Qlobal miqyasda qarşı durma bilirsiniz ki, soyuq müharibə bitəndən sonra yeni dünya düzəni formalaşmağa başladı. Yəni, iki qütblü dünya var idi və bu iki qütblü dünya dağıldıqdan sonra Amerika Birləşmiş Ştatların liderliyi, dünya liderliyini əl alıb, bir qütbdən idarə olunan dünya düzəni qurmaq istədi. Amma bilirsiniz ki, bu dövlətlər yaranandan, dünya anlayışı ortaya çıxandan, yəni siyasi mənada, hələ heç kim bir qütbdən dünyanı idarə edə bilməyir. Böyük qütblər yaranıb, ərazinin, coğrafiyanın böyük bir hissəsinə nəzarət olub. Amma bu Çingiz Xan dövründə də olub, Roma İmperiyası dövründə də olub. Amma tam olaraq bütün dünyanı hələlik bir mərkəzdən tam idarə eləmək mümkün olmuyor. Ona görə də Amerika Birləşmiş Ştatları bir müddət buna səy göstərdi. Xüsusən də Rusiya hələ özünə gəlməmişdi 90-cı illərdə. Bilirsiniz ki, böyük imperiya dağılmışdı. Əvvəla bilirsiniz ki, Rusiya özü də konsentrik həlqələr şəklində bir sistemi qurmuşdu. Birinci Rusiya var idi, Rusiyanın ətrafında SSR-i var idi, sonra Varşava paktı var idi. Onun da ətrafında üçüncü sosialist meyilli üçüncü dünya ölkələri var idi. Böyük bir hissəsi də bloklara qoşulmayan hərəkatına qoşulmuşdur, belə deyək. Yəni, əslində, bloklara qoşulmaq o deməkdir, yəni gedib qərbə qoşulmasınlar, Amerika Birləşmiş Ştatlarında və onun qurduğu bloklara qoşulmasınlar. Yəni, bu sistemin hamısı dağılmışdır, bir dənə Rusiya dağılmışdır. Rusiya yenidən öz imperiyasını yeni şəraitə uyğun bərpa eləmək üçün MDB-ni yaratmağa çalışdı və MDB-yə öz həyat məkanı üçün baxmağa başladı. Yəni, həyatın marağı hesab edib. Niyə? Həyatın marağı nə deməkdir? Həyatın marağı o demək ki, bu varsa mən varam, yoxsa mən yoxam. Yəni, o deməkdir ki, artıq Rusiya hətta yeni müstəqilliyini elan eləyəndən sonra da elə həmən imperiya kimi düşünürdü özünü. İmperiya kimi düşünməsəydi, bu MDB məkanına həyat sahəsi kimi baxmazdı. Və həyatı vacib sahəsi hesab edə bilərdi. Həyatı ilə həyatı vacib sahəndir. Maraqla bir yer gəlmişəm, bu mətbuat işçilərlə var yəqin ki, burada. Bu maraqların özünü də
dərəcələr var. Var həyati maraqlar, yəni hər hansı bir dövlətin ya qeyri-dövlət qurumunun varlığı üçün, yəni həyatda qalması üçün lazım olan şərtlər. Bir həyati vacib var, həyatını davam etdirməsi, yaşaması üçün lazım olan. Bir vacib var, yəni bu onun yaşaması və varlığı üçün vacib olan məsələlər. Bir periferik maraqlar deyilir, yəni əhəmiyyətli maraqlar. Yəni o olsa da olar, olmasa da onun həyatı üçün elə bir əhəmiyyət və kəsb eləm və ya da ki, həyatını davam etdirməsi üçün. Bu MDM-ni yaratdı. Bir növ imperiyanın bərpası üçün bir keçid forması kimi onu düşündüm. Və onun ardınca mən qısa-qısa keçirəm. Xatırlayırsa, 97-ci ildə QAM yarandı. QAM'da keçmiş post-sovet məkanının qərbin üsulları, Avropa-Avropatik üsulları inteqrasiya üçün bir keçid forması. O cümlədən də Rusiyanın o imperiya ambisiyalarının önünü kəsmək üçün yarandı. Sonradan birisi Özbəkistan da bura daxil olduğu sonra çıxdı. Və proses başladı əsasən QAM məkanında getməyə var. Çünki bilirsiniz ki, həm Amerika, həm Avropa heç zaman Privatikanın SDR-i daxilində tanımıqdı. Həmişə onların macir hökuməti olubdur və onların macir hökuməti tanımıqdır. Yəni, Privatika ölkələr, Baltikan ölkələrin SDR-i daxilində olmasını qəlb legitim olaraq tanımıqdır, qanun olaraq. Ona görə də onlara hər zaman Avropanın bir tərkib hissəsi kimi baxırdılar və ona görə onlara baxış fərqli idi, digər yerdə qalan respublikaları fərqli idi. QAM yaradıldı və bu QAM'da gedən prosesləri də görürsünüz. Həm NATO-ya münasibət baxımından, həm Avropa Birliyinə münasibət baxımından fərqlidir QAM ölkələrinə yanaşma ilə digər post-sovet ölkələrinə yanaşma. Çünki bu ölkələri həm Avropa Birliyi, həm də NATO perspektivdə öz tərkibində görür, öz məkanı kimi bax, gələcək sahəsi, coğrafiyası kimi bax, coğrafi siyasi sahəsi kimi, yəni geopolitik bir alanı kimi baxır. Hələ 98-ci ildə unutmamışsa Pentagon Xəzəri, bütün Xəzəri regionu, özünün məsuliyyət zonası elan elədi. 97-də QAM yarandı, ardınca 98-də Pentagon Xəzəri özünün məsuliyyət zonası elan elədi. Yəni artıq birbaşa özünün açıq şəkildə burada maraqlı olduğunu göstərdi. Yəni bu yeni dünya düzəni ilk mərhələdə Rusiya özünə gələnə qədər çox sürətlə gedir. Bilirsiniz, əvvəlcə Baltikan mərkəzi Şərqi Avropa ölkələri NATO-ya qəbul olundu, sonra ardınca Baltikanlı ölkələr qəbul olundu. Bu proses 2005-ci ilə qədər çox sürətlə davam elədi. Bilirsiniz, 2003-ün axırında Gürcüstanda inqilab oldu, başladı noyabr ayında. 2004-də Ukraynada, 2005-in martında Qırğızstanda və bu proseslər sürətlə davam edirdi. 2005-ci ilin Əndican hadisələrindən 13 may 2005 Rusiya ilk dəfə bu dalğanı sındırdı. Bu demokratikləşmə dalğasını sındırdı. Bu Amerika Birləşmiş Ştatları, Avropa Birliyi və NATO-nun apardığı bu demokratiyanın yayılması strategiyasını ilk dəfə Əndicanda sındırdı və çoxları heç unudublar. Məhz həmin dövrdə Azərbaycanda bilirsiniz, parlament seçkiləri idi. Azərbaycanda da müəyyən demokratik dəyişikliklər üçün planlar var idi və məhz həmin dövrdə Rusiyanın buradakı Rus kəşfiyyatı müdaxiləsi ilə xatırlayırsa Əli İnsanovun, Fərhad Əliyevin həbsi, Rəsul Quliyevin Ukraynada saxlanması və beləliklə bu dalğanın Azərbaycanda da qarşısı alındı. Yəni 2005-ci ildən başlayaraq Rusiya artıq öz məkanında ciddi müqavimət göstərməyə başladı bu yeni dünya düzəninin qurulması prosesində və mən 2005-ci ili bu geopolitik regionumuzun post-sovet məkanının belə deyək, post-sovet məkanının geopolitik inkişafında, o cümlədən bizim regionun geopolitik inkişafında bir dönüş noktası, sınma noktası hesab edirəm. Əgər bu hadisələr baş verməsəydi, bəlkə də biz indi geopolitik inkişafda, o cümlədən daxili demokratik inkişafda çox irəlidir. Bu 2005-ci ili mən istəyirəm burada bir altından xətt çəkir. Və bu 2005-ci ildən sonra artıq Rusiya daha aktiv şəkildə öz həyat sahəsində, özləri yaxın qonşular deyirlər, bilmirəm Rusiyanın milli təhlükəsizlik konsepsiyalarından, hərbi doktrinalarından tanışsa, xüsusən də 90-cı illərdə onlar daha açıq şəkildə yazırdılar, MDB məkanını öz həyat sahələri hesab edirdilər və yaxın qonşular bir termini var idi. Yaxın qonşular deyəndə məhz bizi nəzərdə tuturuyor. Bundan sonra sanki
Amerika Birleşmiş Ştatları və onun qərbli müttəfiqləri sanki bir müddət yeni şəraitə uyğunlaşmağa çalışırlar, yeni şəraiti dərk etməyə başlayırlar və həmin dövrdə Amerikada da, Qərbdə də ciddi diskussiyalar gedirdi ki, Rusiya necə yanaşsınlar? Çünki Rusiya artıq Putin dönəmində öz münasibətini dəyişmişdi və həmin dövrdə iki cür yanaşma vardı. Bir yanaşma bundan ibarət idi ki, biz əvvəlcə Rusiyanı, xüsusən də Yeltsin dönəmində bu daha populyardır bu yanaşma, biz Rusiyanı çalışmalıyıq ki, demokratikləşsin, demokratikləşən Rusiya öz qonşularına əl çəkəcək. Bir nəzəriyyə də bundan ibarət idi ki, biz Rusiyanı çöçdürməsək, o qonşularına əl çəkən deyil. Birinci xəttin tərəfdarı Talbot idi, o dövlət katibi müavini idi, onun adını elə Talbotizm deyirlər. Yəni, Rusiyanın demokratikləşməsinə öz əsas verməli. Amma həyat göstərdi ki, bu siyasətlərin ayrı-ayrıqda götürdükdə heç biri uğurlu olmur. Əvvəla Rusiya tətbiq olunan siyasət uğursuz oldu. Rusiyada nəinki demokratiya inkişaf elədi, əksinə Putin gələndən sonra tədricən bu Yeltsin dönəmində də o əldə olunan demokratiya qazanma getdikcə itirilməyə başladı. Xatırlayırsa, hakimiyyət vertikalı daha da möhkəmləndirildi. Yerlərdə bilirsiniz də bu muxtar vilayətlərdə, qurumlarda seçkilər olurdu, prezidentlər seçilirdi. Bunların hamısı ləğv olundu. Bəli, statutlar olundu. Bu hakimiyyət vertikalı artıq tamamilə möhkəmləndirildi və Putin həm öz Rusiya daxili hakimiyyəti möhkəmləndirdi, eyni zamanda Rusiyanın strateji gücünü artırmağa başladı. Həm iqtisadiyyat, xüsusən də bu neftin qiymətinin dünya bazarında qalxması ilə Rusiya başladı, o cümlədən Azərbaycan bütün neft ölkələri böyük pullar gəlməyə, xüsusən də 2006-cı ildən başlayaraq. Və Rusiya həm iqtisadi, həm də hərbi cəhətdən güclənməyə başladı. Çünki Yeltsin dönəmində bilirsiniz, Rus aviasiyası ümumiyyətlə heç havaya qalxa bilmir. Və demək olar ki, hərbi cəhətdən Rusiya sıradan çıxırdı, Sibirdə yadınızdadırsa dəmir yollarında jurnalistlər gəlib atılmış eşelonlar tapırdı, bu da görmüşsündə tanklar da daxil olmalı, ağır texnika, yəni çox nizam-intizam yox idi və çox qalınıq vəziyyətdəydi iqtisadi təsəbbüsündə. Və Rusiya tədricən, xüsusən də bu neft dollar axını ilə özünə gəlməyə başladı və heç təsadüfü deyil ki, Rusiya neftin qiymətinin ən yüksək olduğu gündə Gürcüstana hücum edib, 8 Avqust 2008. Çox bu simvolik bir məsələdir, çox maraqlıdır. Bu hadisədən öncə mənə elə gəlir ki, Qərbin bir yanlış yanaşması oldu. Xatırlayırsa, bir tərəfli qaydada Rusiyanın razı salmadan Kosovanın müstəqilliyi tanındı 2008-ci ilin fevralında. Və apreldə də Buxarestdə NATO-nun samiti idi, Ukrayna ilə Gürcüstanın NATO-ya dəvəti məsələsi var idi və Almaniyanın və onun müttəfiqlərinin də müqaviməti ilə Rus faktorunun nəzərə alması ilə Gürcüstana və Ukraynaya bu MAP proqramı deyilir, üzvlüyə hazırlıq proqramı, onu vermədilər və bunu Rusiya bir yaşıl ışıq kimi Rusiya Gürcüstana və Ukraynaya müdaxiləyə yaşıl ışıq kimi qəbul elədi və avqust ayında Gürcüstana bu müdaxilə baş tutdu. Və artıq bununla da Rusiya yeni oyun qaydaları ilə, yeni dünya düzəni ilə razı olmadığını və işdə bunu dəyişməyə qadir olduğunu göstərdi. 2005-də sındırmağından qızırmağından artıq 2008-də hücuma keçməkdir. Daha agresiv faizisi. Yəni 2005-2008 çox mühümdür. Və bundan sonra, biraz istəyirəm, görməyim sizi, daha sürətli gedək və artıq Amerika Birləşmiş Ştatlarının özündə də və dünyada da diskussiyalar başladı ki, artıq çox qütblü dünya haqqında, hatırlayırsa, diskussiyalar başladı. Və əslində, mənim o zaman 90-cı illərin əvvəllərində bu Amerika Birləşmiş Ştatlarının liderliyi haqqında bu müzakirələrə gedəndə bir yazım vardı, 7-ci duyğu, tarazlığın diqqəsi adından çox geniş bir analitik yazı yazmışdım və həmin dövrdə mən buna şübhə ilə yanaşmışdım ki, yəni tək bir qütbdən dünyanı idarə etmək qeyri-mümkündür. Ən uyğun model
Amerika Birleşmiş Ştatlarının öz üstün liderliğini yok, üstün gücün, global gücünü saxlamaq və yerlərdə hər regionda öz müttəfiq olan regional liderlərə stavka eləmək. Yani bir daha təkrar edəm, global üstünlüyünü liderliğini yox, global üstünlüyünü yəni hamıdan güclüdür. Siyasi, hərbi, icari baxımdan, texnoloji üstünlüyü var. Bu üstünlüyü saxlayır. Amma eyni zamanda Avropanı buraxır Avropa Birliyinə. Həmin dövrdə Avropa Birliyi də özü müstəqil olmaq istəyir. Amerika Birləşmiş Ştatlarının Avropa Birliyinin daxili işlərinə qarışmağını istəmir. Çin artıq müəyyən bir öz yaxın ətrafında dirçəlməyə başlamışdı. Və Amerikanın tək başına liderliyi qıcıq yaradırdı. Hətta öz yaxın müttəfiqlərində də. Məsələn, Fransada da, Almaniyada da, xüsusən bu hiss olunurdu onlara yaxın dövlətlərdə də. Yəni, ən uyğun model Amerika Birləşmiş Ştatlarının üstün qlobal güc olması və hər regionda öz ən yaxın müttəfiqlərinə stavka eləməklə bu regional səviyyədə və üst səviyyədə, qlobal səviyyədə bu sistemi qurmaq. Yəni, bir növ üstün gücü ilə qlobal nəzarət edir, amma eyni zamanda hər regionun da özünün lideri var. Yəni, o regional liderlərində öz ambisiyalarını qane eləmək bir istəyi var idi. Ona görə də bu siyasətə keçmək lazım idi, amma çox təəssüf ki, o vaxtı Amerika Birləşmiş Ştatları çox təkəbbürlü yanaşdı bu məsələyə və nəticədə də tədricən hiss edirsinizsə, elə həmin şeyə gəlir çıxır. Yəni, indi Amerika artıq da əvvəlki kimi hər məsələdə, xüsusən də Obama dönəmində liderlik eləməyə çalışmır və regional güclərlə, böyük güclərlə hesablaşmalı olur. Yəni, bir tərəfdən Rusiyanın güclənməsi, o bir tərəfdən İran-Çin məsələsi, yəni bu destruktiv güclərin yeni dünya düzənindən ibarətdir. O bir tərəfdən də Amerika Birləşmiş Ştatlarının öz yaxın müttəfiqlərinin belə onun tək başına liderliyinə qısqançlıqla yanaşması, istəksiz yanaşması nəticəsində artıq qlobal düzəndə bir ziddiyyətlər toplanmağa başladı. Və bu ziddiyyətlər iki səviyyəli idi. Həm buna qarşı olan, yeni düzənə qarşı olan güclərin, çox qütüblü düzən istəyən güclərin bir müdaxiləsi var idi, açıq çizdi. Bir də öz müttəfiqlərinin istəksiz yanaşması var idi. Və yer gəlmişkən, Almaniyanın və Fransanın, NATO-nun genişlənməsinə gizli qarşı çıxmanın əsas səbəbi ondan ibarətdir ki, NATO genişləndikcə, şərqə doğru genişləndikcə, yeni dövlətlər üzv olduqca, onlar Amerikan pərəst olurlar. Yəni, Avropanın içində Amerikanın təsiri artır getdirsə, Amerikanın və İngiltərənin təsiri artır. Və bunu da nə Almanya, Avropa Birliyinin aparıcı dövlətləri, nə Almanya, nə Fransada bunda təbii ki, maraqlı olmayacaqlar və bunu istəməyəcəklər. Və ona görə də onlar Rusiyanın da tamamilə sıradan çıxmağını istəmirlər. Amerikanın o tək başına basıcı, əzici gücünün artmasını istəmədiklərinə görə. Diqqət edirsinizsə, axır vaxtlara qədər Almanya həmişə Rusiyanı ağır zərbələrdən qorumağa çalışırdı, Fransa ilə birlikdə. Yəni, axır vaxtlar artıq Amerika Birləşmiş Ştatları, indi o məsələyə gələcək, Avropa Birliyinin razılığını alır bu məsələ. Və nəticədə həm 2008-ci ildə mən düşünürəm ki, Almanya və Fransa çox ciddi səhvə yol verdilər, onlar düşündülər ki, Amerikanın planlarını pozurlar, Amerikanın Avropada gücünün və nüfuzun artmasının qarşısına alırlar Ukrayna və Gürcistan'a. Bu NATO özü üçün hazırlıq planının verməməsi ilə bağlı. Amma nəticədə nə oldu? Nəticədə 14-cü ildə Rusiya Ukraynaya müdaxilə elədi və bununla da 2-ci dünya müharibəsindən sonra formalaşan Avropa təhlükəsizlik sistemi, Avropa düzəni pozuldu. Yəni bundan sonra artıq Rusiyanın Ukraynaya müdaxiləsindən sonra Amerika Birləşmiş Ştatları Avropa Birliyinin fikrini dəyişə bildi. Biraz da sürətli istəyirəm keçək. Bu geopolitik qarşı durma artıq anladılar ki, Avropanın təhlükəsizlik sistemini təhdid edir, Avropa Birliyini, NATO-nu təhdid edir. Çünki ilk dəfə idi ki, Rusiya çox açıq şəkildə Avropada zor gücünə sərhədləri dəyişir. Yer gəlmişəm, onlar Cənubi Qafqazı əslində Avropa hesab eləmir. Ancaq siyasi anlamda bura Avropa kimi baxırlar. Amma bütövlükdə
nə coğrafiya, elmi coğrafiya baxımından, nə də mədəni baxımından Avropa hesab eləmirlər, xüsusən də Azərbaycana görə. Bu müdaxilədən sonra 14-cü ilin martında, nə vaxt ki, artıq Krımın işğalından sonra Krım ilhaq olundu, rəsmi olaraq Rusiyanın tərkibinə qatıldı, 20-21 mart idi, səhv eləmirəmsə. Bundan sonra mətbuatda çox kiçik bir informasiya getdi, Kerri üç tərəfli komissiya dəvət olundu, Amerika Birləşmiş Ştatları dövlət kəndir. Və orada Ukraynadakı və Avropadakı vəziyyət müzakirə olundu və sızan məlumatlara görə artıq Putin rejiminin durdurulması haqqında orada qərar verildi. Bu üç tərəfli komissiyada da bilirsiniz, dünyanın maliyyəsinə əsasən nəzarət eləyən, maliyyə axınına nəzarət eləyən insanlar multimilyarderlərin qrupudur, qapalı qrupudur, Amerika Birləşmiş Ştatları, Avropa Birliyinin və Yaponiya, Avropanın və Yaponiyanın multimilyarderləri toplanırlar və onlar əslində dünyanın pərdə arxası idarə edənləri olardı. Və bu Amerika Birləşmiş Ştatlarına bu fikir çatdırıldı və ondan sonra xatırlayırsa Obamanın Avropa səfəri baş tutdu və Avropadan sonra Avropadan kənar ancaq bir ölkəyə o səfər edildi, Səudi Ərəbistan. Və ondan sonra artıq Amerika Birləşmiş Ştatları, Avropa Birliyinin və böyük Səudiyə başda olmaqla böyük eyni zamanda Körfəz ölkələrinin və razılığını aldıqdan sonra diqqət elədisə, iyun ayından başlayaraq dünya bazarında neftin qiyməti düşməyə başladı. Yəni, artıq Amerika Birləşmiş Ştatları, Avropa Birliyi ilə olan müttəfiqlərlə, eyni zamanda yaxın və orta şərqdə olan müttəfiqlərlə birlikdə Rusiyanın Ukraynaya tətbiq etdiyi hibrid müharibəyə asimmetrik özlərinə məxsus cavab verdilər. Və bu cavabda 79-cu ildə SSR-nin Əfqanistana hücumuna verilən cavaba çox bənzəyir. Həmin dövrdə də çox iç başda sadə görünən, amma çox effektli olan bir mexanizmi tətbiq olundu SSR-ni durdurmaq üçün. Yer gəlmişəm, ötən ilin əvvəlində, fevral ayının 6-sında artıq Amerika Birləşmiş Ştatları öz milli təhlükəsizlik strategiyasını yenilədiyini bəyan elədi və başlıca milli təhlükəsizlik strategiyasında başlıca hədəfin, məqsədin Rusiyanı durdurmaq olduğunu çox açıq elan elədi. İlk dəfə idi ki, Amerika Birləşmiş Ştatları Rusiyanı durdurmağı belə açıq şəkildə öz qarşısına məqsəd qoydu. Və bu artıq soyuq müharibəyə yeni bir dönüş idi. Çünki həmin dövrdə də xatırlayırsa, SSR-ni politika strategiya zdejvanya deyildi. Çəkindirmə strategiyası tətbiq edirlər. Amma bu isə daha sərt idi. Qarşısını almaq, durdurmaq. Həmin dövrdə xatırlayırsa, bir tərəfdən SSR-i Əfqanistana girdi, müharibəyə cəlb olundu, xərcləri artırıldı. O bir tərəfdən Amerika Birləşmiş Ştatları onu silahlanma yarışına cəlb elədi. Və indi bəlli olur ki, ulduz müharibələri xatırlayırsınız, proqramı vardı. Və ulduz müharibələri proqramı ümumiyyətlə Rusiyanı qızışdırmaq, onun hərbi xərclərini artırmağa sövq eləmək üçün nəzərdə tutulmuş imiş və əslində Amerika Birləşmiş Ştatlarının elə bir niyyəti yox imiş ki, elə böyük bir çox bahalı bir proqramı həyata keçirsin. Məqsəd Rusiyanı bu proqramı cavab vermək üçün analoji artımlar artmağa sövq eləmək və hərbi xərclərin artırmaq olur. Bir tərəfdən xərcləri artdı. Müharibəyə, Əfqanistan müharibəsinə cəlb olmaqla və silahlanmaya cəlb olmaqla. O bir tərəfdən də əsas gəlir mənbəyi olan neftin dünya bazarında qiyməti kəskin yendirildi və gəlirləri azaldı. Xərclər artırıldı, gəlirlər isə azaldı. Və bu disbalans dövlət büdcəsində defolta gətdi, çıxardı və biz artıq yaşlılar, cavanlı gənclər xatırlamasa da artıq gözümüzün qabağında bu böyük, böyük imperatorluq çökməyə başladı. Artıq mağazalarda qırtdıqlar, tolam sistemindən keçmək və əhalidə narazılıq, onun ardınca milli məsələlərin qalxması, sosial iqtisadi gərginlik fonunda Qarabağ məsələsi, ardınca da digər respublikalardakı bu milli dini ziddiyyətlərin və konfliktlərin qızışması. Yəni, eyni şeyi artıq indi Rusiyaya tətbiq oldu. Dünya bazarında Ukraynada müharibə, dünya bazarında neftin qiymətinin kəskin aşağı salınması və yenə də silahlanma. İndi baxmayaraq ki, Putin deyir ki, biz anlayırıq bizi silahlanmaya
cəlb eləmək istəyir. Amma biz getməyəcəyik, amma məcbur da getmək. Başqa yolu yox. Başqa yolu yox. Deyək ki, Amerika yeni taktiki nüvə başlıqları, modelləşdirilmiş taktiki nüvə başlıqları gətirib Almaniyada yerləşdirib. İndi buna Rusiya cavab vermək üçün o da həm raketlərini modelləşdirməlidir, həm də nüvə başlıqlarını modelləşdirməlidir. Bu da çox bahalı bir işdir. Çox bahalı bir işdir və biz əgər Amerika Birləşmiş Ştatlarının bütün strateji gücünə və Rusiyanın bütün strateji gücünə baxsaq, görək ki, çox böyük bir fərq var. Təkcə onu deyim ki, 2016-cı ildə Amerika Birləşmiş Ştatlarının maliyyə ilində büdcəsi 3,5 trilyon dollar. Rusiyanın nə qədər dövlət büdcəsi 2016-cı ildə 215 milyard cəmi. Və onun 10% ixtisar elədilər, yəqin ki, hələ bir az ixtisar eləməli olacaqlar. Yəni, 21,5 milyardını da ixtisar elədilər. Təkcə Pentagonun büdcəsi 585 milyard. Yəni, bu güclər arasında o qədər böyük fərq var ki, kimin qalib gələcəyi şübhə doğurmur. Sadəcə olaraq bir zaman məsələsidir və Amerika Birləşmiş Ştatları da, Avropa Birliyi də, Amerika Birləşmiş Ştatları da, digər müttəfiqlər də Rusiya ilə müharibə istəmirlər, yəni zərər görmək istəmirlər və onun müharibəsiz məğlub edəcəklərini bilirlər. Çünki düşünürlər ki, biz də 70-14 milyon kvadrat kilometrlik bir imperatorluğu müharibəsiz çökdürə bildiksə, onda da vəkalət müharibələri gedildi. Əfqanistanda vuruşan qüvvələri, hatırlayırsınızsa, Səudiyyə Ərəbistanının və əsasən Pakistanın vasitəsilə Amerika Birləşmiş Ştatları hər tərəfi dəstək ilə maliyyələşdirirdi, həm təlim keçirdi. Və eyni şey indi artıq Ukraynada və üstəlik Suriyada baş verir. Yəni o vaxt əgər SSR bir maliyyə cəlb olunmuşsa, indi artıq Rusiya iki maliyyə cəlb olunur. Bir də Ukraynada indi konservləşdirilirdi. Durdurulubdur hərbi əməliyyatlar, amma yenə də bilirsiniz ki, Ukrayna sərhədində çox böyük Rusiya güc saxlamalıdır, hərbi qüvvə saxlamağa məcbur olub, 8 kəşfiyyat məlumatlarına görə 8 minə qədər də Ukrayna daxilində hərbi güc saxlayır, Donbası mən nəzərdə tuturam, hələ Krımı nəzərdə tutmuram və eyni zamanda separatçı silahlı birləşmələri, o dövlət strukturunu, əhalini saxlamaq üçün də nə qədər maliyyə lazımdır Krımın saxlanması üçün. Donbasdakı o işğal zonasında olan əhalini, hərbi qüvvələri, separatçıları saxlamaq üçün çox böyük vəsait tələb olunur. Və bu geopolitik qarşıdurma xətti indi iki istiqamətdə keçir. Əgər biz qlobusu gözümüzün önünə gətirsək, Arktikadan başlamış. Bilirsiniz, vaxtımız yoxdur, bir çox məsələlərə toxunsam hamısına yorucu olacaq. Bilirsiniz, o Arktikada başlayıb bu qarşı durma, artıq Rusiya orada öz hərbi birləşmələrini yerləşdirib, bu dünyada qlobal istiləşmə ilə bağlı olaraq bilirsiniz, buzlar əriyir və orada həm Rusiya öz şerifində, həm də Arktikada böyük neft və qaz yataqları var. O neft və qaz yataqlarını çıxarmaq istəyir, ona görə də öz sərhədlərini genişləndirmək niyyətindədir. Həm Arktikada, həm də öz şerifində. Yəni, dəniz sərhədini genişləndirmək istəyir Şimal Buzlu Okeanda. Arktikadan tutmuş, indi artıq Hind Okeanına qədər bir geopolitik qarşıdurma xətti var və bir də Şərqi Avropadan başlamış Guam xətti üzrə bir qarşıdurma xətti var. Moldova, Ukrayna, Gürcüstan və Azərbaycan. Yəni, hər iki xətt Ukraynada kəsişir. Və həm bu geostrateji, geopolitik baxımından Ukrayna məsələsi çox önəmlidir, həll edicidir. Həm də burada bir çox başqa məsələlər var. Birincisi, Ukrayna varsa, tarixi bilənlər bilirlər, Rus imperiyası var. Ukrayna yoxdursa, Rus imperiyası yoxdur. Çünki Rus imperiyası, ümumiyyətlə Rusiya çıxış nöqtəsi, tarixi legitimliyi Kiyevlə bağlıdır, Kiyev Rus dövləti ilə. Yəni, Ukraynanı itirməklə ümumiyyətlə Rusiya imperiyanın tarixi legitimliyini itirir. Ən dərin məsələ budur. İkinci bir tərəfdən, Ukrayna yoxdursa, geopolitik, geostrateji, hətta geoekonomik baxımından da imperiyanın vücudunu bərpa eləmək mümkün deyil. Qara dənizə çıxışı və o cümlədən isti dənizlərə çıxış məhduddaşır, çox məhduddaşır. Bir tərəfdən, Rusiya üçün
imperiyanın yenidən qurulması üçün Ukrayna bu qədər həyatı önəm daşıyır. Bu bir tərəfdən də Amerika Birləşmiş Ştatları, Avropa Birliyi Ukraynaya yeni Avropa təhlükəsli sisteminin məhdaş kimi baxırlar. Yəni, Ukrayna varsa yeni Avropa təhlükəsli sistemi mümkündür, yoxsa mümkün deyil. Ona görə də hər iki tərəf bu məsələyə həll edici, kritik baxdığına görə bax, maraqlar burada ən kəskin şəkildə toxuşur. Suriya məsələ bu qarşı duruma niyə sıçradı? Çünki əgər Suriyada bu bilirsiniz ki, ikinci dalgada artıq Şimali Afrikadan, Məqribdən Məşriqə doğru başladı. Yəni, birinci dalga əgər Qərbdən Şərqə gedirdisə, Avropadan Asiya istiqamətində, Avrasiya. İkinci, Məqribdən Məşriqə, Böyük Orta Şərq deyilir, Pakistana qədər. Və bu dalganı da durdurmaq üçün ən uyğun yer, harada müqavimət göstərə bilərdilər? Suriya. Çünki Şimali Afrikada nə SSR-nin, nə də onun Çinin, nə də deyək ki, İranın elə bir dayaq nöqtəsi yox idi ki, orada müqavimət göstərə bilsinlər. Qarşı tərəf orada çox güclü idi, bu tərəfi isə çox zəif idi. Ona görə də ən uyğun yer onlar Suriyanı seçdilər və Suriyada, xüsusən də bu Libiyada bu dəyişikliklərin uğurla başa çatmaması, Libiyanın bir dövlət kimi parçalanması, onun orada sabitliyin olmaması, ardınca Misirdə çox ağır Amerika Birləşmiş Ştatlarının güzəştə getməyinə baxmalı bilirsiniz ki, mübarək Amerika Birləşmiş Ştatları tərəfindən, Qərb tərəfindən, həm də İsrail tərəfindən dəstəklənirdi. Amma baxmayaraq, belə bir rejimi güzəştə getdi. Amma nəticədə nə oldu? Nəticədə müsəlman qardaşları hakimiyyətə gəldilər və onlar Amerika Birləşmiş Ştatlarına qərbə qarşı arxa çevirməyə başladılar, əks mövqe tutmağa başladılar və İsrailə, anti-İsrail mövqeyinə keçdilər. Yəni, Amerika Birləşmiş Ştatları anladı ki, əgər bu dəyişikliklər davam edərsə, dünyəvi, avtoritar, totalitar olursa da, dünyəvi olan və sabitliyi qoruyan rejimlər daha sərfəlidir, nəinki belə dindar, ekstremist onların baxımına, radikal qüvvələrin hakimiyyətə gəlmək, onların maraqlarına cavab verilir. İndi əslində Suriyada hiss edirsinizsə, Amerika Birləşmiş Ştatlarından Rusiyanın bu, bütün bu qarşıdurmaya baxmaları bir sanki gizli razılaşması var. Niyə? Çünki həm Rusiya, həm Amerika Birləşmiş Ştatları, deyək ki, Əl-Nusra kimi, Əhrar-Uşam kimi, Əl-Qaida kimi, xüsusən də IŞİD kimi qüvvələrdən isə Bəşər Əsədə üstündür. Çünki heç olmasa o dünyəvi rejim tərəfdarıdır və Bəşər Əsəd dövründə, atası da dövründə orada sabitlik qorunurdu, bir dövlət quruluşu var. Ona görə də Suriya məsələsində bir tərəfdən İranın, Rusiyanın orada güclü olmağı, o bir tərəfdən də bu dini ekstremist qüvvələrin, bu dəyişikliklərin arxasında duran qüvvələrlə maraqların toqquşması nəticəsində Suriya məsələsi digər, deyək ki, Tunisdə, Libiyada, Misirdə, Yəmən məsələsindən fərqli olaraq fərqli istiqamətdə inkişaf elədi və bu gündə bütün dünya üçün çox böyük problemə çevrilib, eyni zamanda region üçün. Suriya məsələsi də Rusiya dirəndiyinə görə Amerika Birləşmiş Ştatları İranla razılaşmaya getdi, bu ittifaqı pozmaq üçün İranla yaxınlaşma başladı və İranla yaxınlaşmanın arxa planında bir başqa məsələ də var. Sünni Ərəb dünyasına Amerika Birləşmiş Ştatları bunun vasitəsilə həm də təzyiq göstərir. Çünki Sünni Ərəb dünyasının bir sıra ölkələri artıq çox varlanmışdılar və bir çox məsələrdə Amerika Birləşmiş Ştatlarını əvvəlki kimi artıq eşitmirdilər. O bir tərəfdən də dünyada bu fəaliyyət göstərən, getdikcə genişlənən, aktivləşən terrorist qrupların arxasında da məhz bu ölkələr durur. Bu ölkələr də maliyyələşirlər. Məsələn, bilirsiniz, 11 sentyabrda da o terrorist qruplar əsasən Səudi Ərəbistanı mənşəlidirlər, Səudi Ərəbistandan çıxmadılar. Yəni, bir sözlə, bu geopolitik qarşı durma getdikcə həm ağırlaşır, həm mürəkkəbləşir və bu qarşı durmada Suriya məsələsində əgər Rusiya dirənməsəydi İranla bir yerdə, mənə elə gəlir ki, Amerika Birləşmiş Ştatları nə İranla razılaşmaya gedəcək, nə də Ukraynada o dövlət çevmiş olacaq. Və oyunu Amerika Birləşmiş Ştatları öz müttəfiqlərinin birliyində Rusiyanın həyat sahəsindən keçirdilər onu. 13-cü ilin noyabrında. 11 martında başlanmışdı Suriyada proses. Hatırlayırsa artıq bu direniş
Rusiya imkan vermirdi Milli Təhlükəsizlik Şurasında Suriya ilə bağlı hər hansı bir sənəd qətnamə qəbul olunsun. Və 12-ci ildə Suriya Amerika Birləşmiş Ştatları müdaxilə eləyə bilərdi və o zaman Rusiya yenə müdaxilə elədi və belə bir razılaşma əldə olundu ki, Əsəd rejimi bütün kimyəvi silahları təhvil verir, bu kimyəvi silahlar ləğv olunur, onun əvəzində Suriya müdaxilə olunur. Və bundan sonra artıq Amerika Birləşmiş Ştatlarındakı və Qərbdəki, NATO-dakı strateqlər düşündülər ki, burada qüvvələri parçalamaq lazımdır. İranla danışıqlar başladı və bilirsiniz, ötən ilin 14 iyulunda bu razılaşma ilə başa çatdı və proses Ukrayna ərazisinə keçirildi. Ondan sonrasında artıq danışmışıq. Suriya məsələsi həm də bizim qonşu regionda baş versə də, həm də bizim üçün, həm Ukrayna məsələsi, həm də Suriya məsələsi bizim regionada çox ciddi təsir edir. Birincisi, Ukrayna, qeyd elədiyim kimi, bu geopolitik qarşı durma GOM xətti üzrə gedir. Yəni bir seismik çat xəttidir. Yəni geopolitik çat xəttidir. Bu Guam xətti. Və bu Guam xətti gəlib Azərbaycanda dayanır. İndi həm Moldova, həm Ukrayna, həm Gürcüstan Avropa Birliyi ilə bilirsiniz, assosiasiya sazişi imzaladılar. Azər ticarət zonasına daxil oldular və bu proqram həm də Avropa Birliyi üzvlüyünə hazırlıq proqramıdır. Digər tərəfdən 2008-ci ildə həm Ukraynaya, həm də Gürcüstana prinsip etibarilə NATO-ya üzvlük verilibdir. Yəni qərar var. Yəni bu ölkələr nə vaxt hazır olacaqlarsa, o zaman biz qəbul edəcəyik. İndi 2008-ci ildən bu tərəfə çox böyük proseslər baş verib, artıq bu il Polşada NATO-nun sammitində bu məsələyə müəyyən aydınlıq gələcək. Ukraynada mənim anladığım, yəni gələn informasiyaların təhlili onu göstərir ki, NATO-ya üzvlük 20-ci ilə nəzərdə tutulur. Çünki Ukraynada indi bir proqram qəbul olunub, yer gəlmişəm, NATO-nun artıq orada nümayəndəliyi açılacaqdır. Düzdür, dünən Radadan bu keçmədi bu məsələ, amma düşünürəm ki, qəbul olunacaq. 3-5 il ərzində, minimum 3 il, maksimum 5 il ərzində bütün Ukraynanın hərbi sistemi, hərbi texniki sistemi, hərbi təhsil sistemi, hərbi sənaye kompleksi NATO standartlarına keçməsi haqqında dövlət, NATO ilə razılaşılmış dövlət proqramı. Bu onu göstərir ki, artıq 20-ci ildə NATO, bu deməkdir ki, ən gecə 20-ci ildə Ukrayna NATO üzvlüyünə hazır olacaq, hazır vəziyyətə gətiriləcək. Gürcüstan isə artıq hazırdır. NATO-nun ekspertlərinin son yoxlamalarda artıq onlar bilərəkdən müxtəlif istiqamətlər, səbəblər göstərdilər ki, güya hazırlıq başa çatmayıb, ona görə də biz sizi qəbul eləmirik. Hətta siyasi səbəblər göstərdilər, seçkilərin demokratik keçirilməsini tələb edirdilər. Bütün bu bəhanələri Gürcüstan artıq aşıbdır və artıq NATO-nun ekspertləri də Gürcüstanın hazır olduğunu bildirirlər. Deməli, Qarabağcanın Avropa Birliyinə, NATO-ya girmək niyyəti yoxdur. Hələ biraz da indi artıq irəli gedibdir. Ümumiyyətlə, artıq şərq tərəfdaşlığı proqramında da fəaliyyət dayandırılır. Çünki şərq tərəfdaşlığı bir keçid forma üçün nəzərdə tutulmuşdur. Artıq şərq tərəfdaşlığı da olan ölkələr 6 ölkə idi. Onlar da parçalandı. Üçü qəbul elədi və daha irəliyə getdi. Moldova, Ukrayna, Gürcüstan. Nazirlərə bu prosesi sıyamalı idi. Və gördülər ki, artıq bu bütün dövlət avtoritetini nüfuzdan salır, dövlət idarəçiliyinin nə vəziyyətdə olduğunu göstərir və bunu durdurdular. Və indi artıq iqtisadi böhranın qarşısını almaq üçün, çünki artıq onun sosial nəticələri 2-ci devalvasiyadan, 21 dekabr devalvasiyadan sonra açıq sosial nəticələr üzə çıxdı. Çünki bunlar qaçılmaz idi, bunu biz əvvəldən deyirdik. Bir il ərzində, yalnız bir il ərzində, konkret rəqəmlərlə başlayacaq. 2015-ci ildə Azərbaycanın dövlət büdcəsinin, rəsmi dövlət büdcəsinin gəlir hissəsi dollarının, real olsun deyə deyirəm, 24,8 milyard olub. Dəqiq deyirəm, 24 milyard 777 milyon olub. O vaxt kursuna. Dolların manatları olan 78 kursuna. 24 milyard 777 milyon. Bugün real kurs ən azı 2,10 qəpik. 2,10-15 qəpik. Bugün real kurs. Yadızladı, buraxdılar, 2 manatı keçmişdi Qarabazarı. Çünki real kurs elə. Və bunun buraxası 4,75-ə, 5 manata qədər gedəcək. Bizim ekspertlərin hesablamalarından biri, iqtisadçı, akademiyanın işçiləridir bizim ekspertlərimiz. Akademiyanın iqtisadi edilmişdən işçilər. Amma havadan demək. Bugünkü kursundan
24,8 milyard keçən ilki büdcə düşüb 6,9 milyarda. Fərqə var. 24,8 harda yuvarlaq desəm, 6,9 milyard harda. Ümumi daxil məhsul bizim əlimizdə 10 ayın rəsmi rəqəmləri var, 15-ci ilin 10 ayının. 31,1% azalıb. Bu, 1 milyon işsiz deməkdir, yəni iqtisadi hesablamaları. 1 milyon işsiz. Ona görə də indi Azərbaycan hakimiyyəti bilmir neynəsin, bir şeydən hardan pul alsın və Azərbaycanda istəyirlər yeni tikindi, süni tikindi, bu mu başlasın ki? Ən asad və sürətli iş yeri yaratmaq necə ola bilər? Yol çəkmək, tikindi. O da mümkün. Bəli. Və indi artıq kredit ala bilmirlər və öz pullarını istəyirlər bura cəlb eləsinlər. O da çətin məsələdir. Yox, buraxmırlar. Yəni, o tərəfə sferiyyə keçməyək, o sferiyyə keçməyək. Yəni, real olan vəziyyət budur. Və nəzərə alsaq ki, neftin qiymətinin nəinki qalxması gözlənilir, əksinə, inməsi gözlənilir. Hələ bəzi ekspertlər 12 dollara qədər yenəcəyini göstərirlər. Və hətta bu səviyyədə qalsa bilir, 30-35 dollar arasında qalsa bilir Azərbaycan neftinin qiyməti dünya bazarında Azərbaycanın bütün elan olunan, bəyan olunan maliyyə rezervi yalnız onun maksimum 1 il, 13 ay dözməsinə kifayətdir. Və əgər o yazılan rəqəmlər də gerçəkdən varsa, yəni neft fondu da həqiqətən o qədər pul varsa, Milli Bankda 4 milyon artıq çox azalıbdır. 4,5 artıcı rəqəmdir. 4,5 milyarda düşübdür. Əgər bunlar həqiqətən varsa, çünki Beynəlxalq Bankda da biz elə bilirlik vardır, düzdür. Bəlli oldu ki, bunlar dağıdılıb. Və indi, baxmayaraq ki, Azərbaycan Mərkəzi Bankı üzən güyə məzənniyə keçirdi. Məzənniyə keçirdi. O, əslində, bəlkə siyasət davam edir. Əksinə, möhkəm valyuta siyasətinə qayıdılıbdır. Çünki artıq elan olunan kursdan da hələ getdikcə aşağı düşür, güyə aşağı düşür. Yəni, bu sünidir. Və bundan ötürü artıq Azərbaycan yenə də 600 milyon dollardan artıq pul xərcləyibdir. Yəni, bir tərəfdən Azərbaycanın olan qalan rezervini dağıdırlar. Gürcüstanın naziri artıq Azərbaycana lar eləyir ki, Elman Rüstəmov 10 milyarddan çox pul xərcləyib, manatda 105% devalvasiya edir. Müharibə vəziyyətində olan bir dövlətdə bu cinayət, iqtisadi təxribatdır. Bilə-biləsən, bilə-bilə bu 10 milyardı dağıdasan, manatda 105% və bunu bilə-bilə yenə davam etdirəsən hələ bunu. Olan qalan pulu da dağıdasan. Və mən eləcə Azərbaycanda çox dərin gücdə təxribatla məşğuldurlar və bu maliyyə iqtisadi təxribatdır. Bunun başqa adı yox. Müharibə gedən ölkədə bir daha təşkil edirəm. Bu çox ağır cəzalandırmalar. Azərbaycan dövlət başçısı bilmirəm nə düşünür. Nə düşündüyünü mən bilmirəm. Anlamaq çox çətindir. Və belə davam eləyərsə, biz 13 ay nədir? Çox qısa zamanda Azərbaycanda artıq çox ağır sistem böhranını, hansı ki biz onu artıq sistem böhranı yaşayırıq, çünki artıq bu böhran bütün maliyyə iqtisadi, saniyə iqtisadi, sosial sferanı, dövlət idarəçiliyi əhatə edibdir. Artıq indi sosial istimai siyasi vəziyyətdədir və birazdan bu tələblər indi hələlik sosialdır, birazdan siyasiləşəcəkdir. Və sosial-siyasi sferiyə keçəcək, ondan sonra artıq siyasi bölümün başlayacaq. Yəni, biz artıq Azərbaycanda proseslərin sosial-siyasi böhrana keçmə ərəfəsindəyik. Və onun ardınca bir adım qalır. İndi mən biraz da ehtiyatla danışıram. Sosial-siyasi böhran ardınca da siyasi böhran gəlir. Və bu da ölkədə siyasi sabitliyin möhtəməl pozulması deməkdir. Və bu da ərazisinin bir hissəsi işğal olunmuş bir ölkədə, bu qədər sosial ədalətsizliyin və qütbləşməyin olduğu bir ölkədə, müxalifətlə hakimiyyət arasında bu qədər qarşı durmanın olduğu bir ölkədə heç bir yaxşı şey etmir və Azərbaycan cəmiyyəti olaraq tövrülür, xüsusən Azərbaycanın ziyalıları, ictimai-siyasi aktiv kəsimi, siyasi müxalifəti bu arada çox ciddi düşünməlidir. Azərbaycan əgər bu siyasət davam edərsə, çox təəssüf ki, idarə olunmaz proseslərə doğru gedir. Onsuz da biz xarici təsirlərə həssas və açıqıq, bütün həm region olaraq, xüsusən də dövlət olaraq. Bu inkişaf bizi daha həssas alar,
gətirəcək xarici müdaxiləyə daha açıq hala gətirəcək. Heç təsavvür deyil ki, artıq Azərbaycan mətbuatında filan kəs inqilaba hazırlaşır, filan dövlət çevrilişi hazırlaşır və belə informasiyalar sızmağa başlayır. Yəni, heç şübhəsiz ki, həm bunun informasiya savaşının bir parçası kimi baxmaq olar, amma bir azdan artıq müəyyən reallıqlar da ortaya çıxacaqdır və bu da qaçılmazdır. Yəni ki, suallarınız olacaq, mən çox yorucu və uzun oldu, üzr istəyirəm, sizi yordum, diqqətinizə görə təşəkkür edirəm. Çox yönlü məsələlərdə, biz, bu dediyim səviyyələrdə, istiqamətlərdə əgər detallı baxsaq, bu həddən artıq çox vaxt aparar. Ona görə mən çalışdım, həm yorucu olmasın, həm də bir qədər Azərbaycanla bağlı çıxışımı qurmaq istədim ki, ölkəmizdə gedən proseslər təbii ki, bizi ciddi narahat edir. Amma nə yazıq ki, dünya artıq çox kiçilikdir və dünyada baş verən hər bir proses, xüsusən də qonşu regionlarda və bizim regionlarda baş verən hər bir proses bizə çox ciddi təsir edir. Olar, bəzi sorun var. Olur. İran üzərindən sanksiyaların götürülməsi İrana necə təsir edəcək və bunun Azərbaycana təsiri? İşte, kimi Azərbaycanın orada 35 milyonluq soydaşlarımıza vəziyyətini təsir edəcək, yəni onların həyatında bir dəyişiklik olacaq deyil, orada deyil. Bir bölgədəkdə sanksiyalar məsələsi. Hələ bu qududda, bu qududda. Yani, vermə çəkinmə sualı deyil, yox. Yəni, ümumi götürdükdə İranın nüvə proqramının, daha dəqiqə, hərbi nüvə proqramının durdurulması bütövlükdə həm dünya üçün, həm region üçün, həm də Azərbaycan üçün müsbət alır. Yəni, bu inkar olunmaz bir faktdır. Çünki İran bilirsiniz ki, həm aqressiv xarici siyasət aparır, həm də hərbi siyasət aparır. Və ən aqressiv hərəkət alanı da şərt olaraq deyirəm, Şiyə məkanı və Azərbaycan da həm tarixi baxımdan, həm də dini baxımdan, Şiyəlik baxımdan İranın belə deyək, həyat məkanının daxilidir. Yəni bilirsiniz ki, biz vahid bir bugün İran adlandırılan dövlət zamanında bizim vurduğumuz böyük imperatorluğun mərkəzi ana qara torpaq hissəsi. Və biz məhz o dövlətdən ayrılmışıq və İran bugünkü müasir İran dövlət ağlı da, dövlət adamları da bura bir vahid tarixi coğrafiya kimi baxırlar. Əslində biz də vahid, mənim də şəxsi baxışım belə. Mən, məsələn, yeri fürsətdən istifadə edirəm, öz fikrimi bildirmək istəyirəm. Bilirəm, bu məsələ ilə siz daha dərin məşğulsunuz. Mən Azərbaycanın təbii tarixi inkişaf strategiyasını belə görürəm. Birinci mərhələdə Azərbaycan demokratikləşməlidir, demokratik dünyaya İnteqrasiya olmalıdır, Avropa Birliyi, NATO üzv olmalıdır ki, beynəlxalq təhlükəsizlik təminatı ala bilsin. Sonrakı mərhələyə keçənə qədər Azərbaycanın milli təhlükəsizliyi qorunmalıdır. Milli dövlət kimi biz bu mürəkkəb coğrafiyada ayaq üstə dura bilməliyik. Bundan ötürü də bizə Rusiya-İran arasında yeganə təminat verə biləcək güc NATO, Amerika Birləşmiş Ştatları. Ona görə də birinci mərhələdə tarixi inkişaf mərhələ, Azərbaycan milli dövləti, demokratik inkişaf mərhələ, demokratikləşməli, müasir sənayeləşməli. Avropa Birliyi NATO-ya inteqrasiya olmalı, beynəlxalq təhlükəsizlik təminatı almalı və qloballaşan dünya aktiv uyğunlaşmalıdır. İzolyasiya özünə qapanmamalı, aktiv uyğunlaşmalı. İkinci mərhələdə Azərbaycan bütövləşməlidir. Bu bütövləşmə mən hər iki dövlətin demokratikləşməsi kontekstində görürəm. Yəni dinç bütövləşmədən söhbət gedir. Əgər biz İranın Azərbaycanın bütövləşmə, dinç demokratik bütövləşməsini istəyirsə, İran demokratikləşmədən bu mümkün deyil. Zorakı yoldan olacaqsa bu başqadır, bu artıq bizim iradəmizdən kənardır. İrana hərbi müdaxilə mi olar, İranda çevriliş mi olar, İranda milli azadlıq hərəkatı başlayır bizim soydaşlarımız. Bunlar təbii ki, nəzəri cəhətdən gözlənilən hallardır. Amma dinç demokratik inkişafı, mən belə görürüm, yolu budur. Yəni, ona görə də biz tövlükdə İranın, yəni regionun və xüsusən də İranın demokratikləşməsində maraqlı olmalıdır. Və İranın tərkibindəki İranın demokratikləşməsini istəyən bütün güclər bizim təbii müttəfiqimizdir. Dövləşməliyik, üçüncü mərhələdə isə biz böyüməliyik, o böyük dövlətimizə sahib çıxalım. Mən bir kiçik yazıq olmuşdur, İran da bizim dövlətimizdir, bilmək tanışsız yoxsa yox. Yəni mən o kontekstdə baxıram İrana.
Amma bu sanksiyaların götürülməsi, birinci sanksiyalar tam götürülmür. Çünki İrana sanksiyalar 3 səbəbdən tətbiq olunur. Terörizmi dəstəklədiyinə görə, raket, uzaq mənzilli raket texnologiyasını inkişaf elətdirdiyinə görə, üçüncü nüvə silahına görə. Təbii ki, ən ağır sanksiyalar nüvə proqramına görə idi. Bunun götürülməsi, birinci dedim, nüvə silahının, İranın nüvə silahı əldə etməsi, onun toxunulmazlıq əldə etməsi, mən ona absolut suverenitet deyirəm. Absolut, mütləq suverenlik qazanması, toxunulmazlıq əldə etməsi deməkdir və bizim ən azı uzun müddətə, uzun tarixi zamana bütövləşmə məsələsini unutmamız deməkdir. Və tam tərsinə, Azərbaycan üçün, Azərbaycan Respublikası üçün, Şimali Azərbaycan çox böyük İran təhdidinin yaranması demək olardı. Və bu təhdid müvəqqəti olaraq olsa da, ortadan qaldırılır. Yəni, İranın nüvə proqramı durdurulur. Bu baxımdan müsbət. Azərbaycan indi iqtisadi cəhətdən, maliyyə iqtisadi cəhətdən ağır vəziyyətdədir. Nəqliyyat, ticarət, iqtisadi əlaqələr, investisiyanın qoyulmalar baxımdan müsbət şərait yaradacaq. Amma bu, İranın daha da güclənməsinə səbəb olacaq. İran həm iqtisadi cəhətdən güclənəcək, həm hərbi cəhətdən güclənəcək. İran öz hərbi proqramlarını, xüsusən də raket proqramlarını elan edib artıq, davam eləyəcək, yeni silahlar əldə eləyəcək, Rusiyadan müasir silahlar alacaq, çünki artıq 100 milyard ilə aktivi vardı, dondurulmuş, açıldı, verilir o pullar. Və o pullara da bir hissəsinə də silahlar alacaq. Və İran bugün artıq Suriyada vəkalət müharibəsi aparır bizim təbii müttəfiqimiz olan Türkiyə ilə, strateji müttəfiqimiz olan Türkiyə ilə. Bilirsiniz, 2010-cu ildə Türkiyə ilə bizim aramızda strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqavilə var. O müqavilədə nəzərdə tutulur ki, tərəflərdən birinə hücum olsa, bir tərəf yardım eləmir. Düzdür, imkanı daxilindir, orada bir nüans da var. Yəni, o deməkdir ki, Azərbaycan o müharibəyə cəlb oluna bilər. Və yaxud da ki, Azərbaycan onun sözü müharibə vəziyyətindədir, yenidən alovlanacağı halda İran, hansı ki, Azərbaycanda xarici hərbi siyasət apardı, Azərbaycanda da bu apardığı siyasəti daha agresivləşdirəcək. İran, Azərbaycanda həm dini xəttindən agresiv siyasət aparır, həm kəşfiyyat xəttindən agresiv siyasət aparır, həm biznes xəttindən, çünki bu biznes xəttindən bu iki xəttə prekritiya kimi istifadə edir, həm güya burada humanitar xəttindən bu işi aparır, fondları vasitəsilə yardım eləməyini, həm təhsil xətti ilə bu işi aparır, Azərbaycanlı gəncləri aparır burada oxutmağına. Yəni, görüldüyü kimi İran çox tərəfli burada iş aparır. İran bu işi daha çox maliyyə vəsaiti əldə etdiyinə görə, sanksiyaları ortadan götürdüyünə görə, İran-Azərbaycan arasında əlaqələr daha da intensiv olacağına görə Azərbaycan üçün daha böyük təhdidə çevriləcək. Mən İranı, Rusiyanı Azərbaycan üçün bugün ən başlıca təhdid hesab edirəm. Ermənistanı başlıca təhdidlərdən biri hesab edirəm. İranı isə aktivləşməyə hazır olan başlıca potensial təhdid hesab edirəm. Aktivləşməyə hazır. Nə qonqa bağlanalı? Rusiya. Buraya Rusiya, buradan çıxan kimi İran açılacaq. Çünki bura Rusiya ilə indi konyuktur müttəfiqdir. Yəni, geopolitik vəziyyət İranla Rusiyanı müttəfiq edibdir. İran onun zonasına girmir. Və Rusiyanın buradan çəkiləcəyi halda, geopolitik çəkiləcəyi halda, İran burada daha aktiv olacaq. Yəni, mən İranla bağlayıram. İran maliyyə iqtisadi cəhətdən güclənəcək, hərbi cəhətdən güclənəcək və Azərbaycanda daha aktiv, pozucu iş aparacaqdır. Bugün Yəməndə vuruşan İran, göstərilərindən nə qədər uzaqdadır. Qonşu Azərbaycanda niyə vuruşmasın? Bugün Yəməndə vuruşan Azərbaycan türkü, cənublu. Bilirsiniz ki, o inqilab mühafizləri birbaşa Azərbaycan türkünə tabi idi, onun başında duranda Azərbaycan türküdür, rəhbərlik əsasən Azərbaycanlılar. Onlar niyə öyə Azərbaycanda rəngkərlərlə başlayıb vuruşmasınlar ki? Yəni, biz bir qədər modelləşdirək də beynimizdə. Bugün İranlılar Yəməndə vuruşmurlar, bugün Suriyada vuruşmurlar, İraqda vuruşmurlar. Və bizim üçün belə xəyal kimi görmür. Sabah Rusiya zəifləyəndə bir yerdə vuruşma bilməzlər, necə ki, bugün Suriyada vuruşurlar. Bugün Suriyada kim vuruşur? Sual məsələdir, amma yox, mübarizə kimi götürmək var. Yəni, sual məsələdir deyəndə, bu, əgər sizin axı sualınız da gələcəyə yönəlikdir, reallıqla bağlı deyil ki, siz deyirsiniz ki, İrandan sanksiyalar götürüləcəksə, bu Azərbaycanda necə təsir edəcək? Onu da gəlir, biz onu modelləşdirək.
ya da gəlir gözləyək. Onda mən gəlir deyəm, sizin cavabın belə olar ki, gözləyək, görək nə olur. Əgər gələcəyə yönəlik sual verirsinizsə və ona biz, mən cavab verməliyəmsə, mən ancaq bugünkü verilənlər və onların başlıca inkişaf istiqamətləri nəzərə alıb müəyyən bir vəziyyəti modelləşdirməliyəm. Məsələn, mən öz təcrübəmdən deyəm, üzr istəyirəm. 92-93-də mən Milli Təhlükəsizlik Nazirinin birinci müavini işləyirəm. Hələ həmin dövrdə İran, mən bilirəm ki, Azərbaycanda çox geniş şəbəkə qururdu. Həm dinə xəttindən Hüzdullahın kəşfiyyatı da müxtəlifdir. Hərbi kəşfiyyatı var, mülkü kəşfiyyatı var, hərbinin özünün sepahın ayrı kəşfiyyatı var, ordunun ayrı kəşfiyyatı var. Məhsul çağırın. Çox sərhət qoşunlarının, sərhət xidmətinin özün var, dini xətti ayrıdır. Yəni, çox müxtəlif istiqamətlərdə iş yaparlar. Burada siyasi kəşfiyyat var, elmi texniki var və s. Yəni, həmin dövrdə hətta biz gördük ki, İran necə agresiv burada işləyir. Və deyirsiniz ki, o hipotetik məsələdə Rusiya ilə bilir ki, həmin dövrdə İran Azərbaycanda aktiv hərbi kəşfiyyat aparırdı və İran Azərbaycanda hərbi iştirak eləmək istəyirdi. Əgər bizim müdaxiləmiz olmasaydı, İran, bəli, Rusiya ilə bərabər Azərbaycanda hərbi əməliyyatlarda iştirak eləyəcək. Əfqanistandan gələn qüvvələr Azərbaycanda hərbi əməliyyatlarda Qarabağ müharibəsində iştirak eləməyib. Eləyib, baxın. İrandan gələnlərin də qarşısını biz almışıq. Bu, yəni, əslində, hipotetik deyil. Biz tariximizdə bunu yaşamışıq. Buna dejavi demiyorlar. Yəni, bunu biz görmüşük. Buyurun. Yamanda vuruşan qüvvələr, Azərbaycanda gəhv vuruşan vaxtı, Güney Azərbaycanda milyonlardan insan yaşayırdı. Yəmənə olan reaksiyanı Azərbaycana əksinə verəcəkdir. Bilmirəm, bunu da nəzərə almaq lazımdır. Təbii ki, onu nəzərə almaq lazımdır, amma yenə mən deyirəm. Bilirsiniz, bizdən fərqli olaraq, yəqin ki, bu artıq mübahisəli məsələ olacaq, sizin həm burada hissi yanaşmaz olacaq, həm də bilirəm ki, fərqli siyasi mövqeyiz var. Hər bir orada yaşayan Azərbaycan türkü özünü İranlı hesab edir. Yəni, o dövləti qurduğuna görə bizim ona yanaşmağımızla onların yanaşması bir deyil, o dövlət. Baxmayaraq ki, orada rejim, bir sualınızı hələ cavabını verim sonra da. Baxmayaraq ki, orada siyasi, din, deyək ki, daha doğrusu dini, teokratik rejim var, o rejimi qəbul etməyə bilərsin. Amma bütövlükdə dövlət olaraq, bu dövləti Azərbaycan türkləri öz dövləti hesab edirlər. Özləri qruplar, yüz illərinə idarə edirlər. Bugün İranda ən böyük etnos Azərbaycan türkləridir. Onlar özlərini hakimiyyətdə hesab edirlər. Tehranda ən çox yaşayan Azərbaycan türkləridir paytaxtdır. Dünyanın ən böyük Azərbaycan türkü yaşayan şəhər Tehrandır. Bakı deyil, Tehrandır. Yəni, onlarla bizim yanaşmamızda dövlətçilik baxımdan fərqlidir. Mən də o dövlətə öz dövlətim kimi baxıram. Baxmayaraq ki, orada rejim var. Sabah, məsələn, modelləşdirək. Bir anıqa təsəvvür edək ki, Türkiyə kimi İranda demokratik bir dövlət idi və NATO özü idi, Avropa Birliyinin bu özü olmasıdır. Bizim İranla münasibətimiz necə olacaq? Bildik ki, heç nə dəyişməyəcək. Tam tərsinə, belə olmayacaqdır. Biz İranla birləşmək istəyəcəyik. İranla birləşmək istəyəcəyik. İndi Azərbaycanda hətta baxmayaraq ki, Türkiyə ilə heç coğrafi, fiziki bağlantımız yoxdur. Azərbaycanda müəyyən bir kəsim istəyir ki, konfederativ münasibətlər buraq. Düzdür mü Türkiyənin? Yəni, dini baxımdan da əhalin çoxu şiə, Azərbaycan türkü, nətər olur? Azərbaycan türkü, Azərbaycan türkü ilə birləşmək istəmir. Dini baxımdan da əsasən bir, mədəniyyət baxımdan daha yaxın, tarixi baxımdan daha yaxın, tarixi siyasi, dövlətçilik baxımdan daha yaxın. Osmanlı ilə hansı ki tarix əvvəl ziddiyyətləri var, məsələn, Nadir Şahın dövründə Cəfərli heç 5-ci məhzəb kimi qəbul eləmədilər. Hansı ki, mən onun çox böyük tarixi strateji səhv hesab edirəm. Bugün müsəlman dünyası da, türk dünyası da tam başqa bir yerdə olar həmin məsələ. Bizdə bunlar hamısının mübahisəli məsələdir, mən öz fikrimi deyirəm. Yəni, mənim fikrimcə, əgər İran demokratik bir dövlət olarsa, Azərbaycan birləşməlidir, ora bizim öz dövlətimizdir, ora gələcəkdə İran heç adlandırmaya da bilər. Yəni, birləşəndən sonra təbii ki, tamam başqa olacaq adı. Və biz öz dövlətimizə sahib çıxmalıyıq.
bizim əhalimizin də böyük hissəsi oradadır, ərazimizin də böyük hissəsi oradadır, tariximizin də böyük hissəsi oradadır. Dil məsələsi nətər? Dil məsələsi, dil, burada birləşmənin iki var. Biz o dövlət parçalanacaqsa da onun səbəbkarı biz olmamalıyıq. Biz birləşəndən sonra, əgər oran demokratikdirsə, deməli bütün seçkilər Azərbaycan türləri olacaqdır. Həm bizim orada federal, ya konfederal bir dövlətimiz ola bilər və həm də hakimiyyətdə biz ola bilərik. İndi aydın mən bilirəm, bunlar razı deyil. Amma biz əyir deyil. Dil məsələsi. Əgər bu baş tutmayacaqsa, bu baş tutmayacaqsa, Azərbaycan bütövləşəcək, lap yaxşı da. Lap yaxşı. İran parçalanacaqsa, Azərbaycan bütövləşəcək, bütöv böyük bir Azərbaycan olacaqsa, bizim böyük bir milli dövlətimiz olacaqsa, lap yaxşı. Amma biz bunun səbəbkarı olmamalıyıq. Onlar qorumalıdırlar. Qarşı tərəf qorumalıdır, biz ondan qorumamalıyıq. Yəni, mənim demək istədiyim budur, bu natamamlıq kompleksindən qurtulmaq lazımdır. Yəni, biz daha, belə deyək də, bu məsələdə aktiv mövqədə olmalıyıq. Qorxaq mövqədə, çəkincəl mövqədə olmamalıyıq. Dil probleminə tərəf olmalıdır. Dil problemi, əgər biz bir dövlət, iki dilli dövlət ola bilər. Konfederativ dövlət varsansa, Azərbaycan rəsmi dili olacaq, Azərbaycan türkcəsi. Onun öz rəsmi dili olar, özləri bilər, nə dili seçilir. Biz ümumi konfederativ bu qurumlarda da iki dilli biliriz. Avropa Şurasında görünəcə dil var. Avropa Birliyində, NATO-da. Bir sual var. Amma yenə deyirəm, əgər bu Azərbaycan türkləri tövlükdə istəyəcəklərsə ki, milli dövlət qursunlar, tövləşib bu məsələnin tarixi olaraq ortaya qoymaq və ona nail olmaq daha asan olmaz mı? Məncə o daha asan olur. Yəni, potensialımızı birləşdirməklə milli iradəni konsolidasiya olunmuş milli iradə ortaya qoymaq. Axırınızda nə zaman olmuşsunuz İran ərazisində? İran ərazisində hakimiyyət dövründə olmuşam, ondan sonra olmamışam. Mən özüm 95-ci ildən 2010-cu ilə kimi demək olar ki, orada yaşamışam. Güney Azərbaycan Milli Hərəkatının fəal üzvlərindən olmuşam. 2010-dan sonra gedə bildim. Neçənci illərdə olmuşsunuz? 95-ci ildən 2010-cu ilə kimi. Baş. 2008-ci ildə bir dəfə Təbrizdə bazarın qabağında keçərkən gördüm ki, Amerikan bayrağını yandırırlar, şuar verirlər, neyindirlər. Sepahçılar bundan mühasirəyə almışdılar, o miting edindən təhlükəsizliyin qorunmuşsun. Getdim onlara yaxınlaşdım, gördüm başçılar bir beretli durdu, buna yaxınlaşdım dedim. Özüm dilimi diş qoymadım, dedim milli bayramımızdır. Söndüm elə mənə baxdı, dedi Bakılısan, dedim ki, dedi gəl bu tərəfə. Dedim xatiyə düşmüşəm də gənə. Səkkirdik tərəfət, dedi bizim milli bayramımız bilirsiniz nə zaman olacaq. Dedim nə zaman, dedi o tayinə mütləq birləşəndən sonra olacaqdır. Yəni bunun sepahın vəzifəli bir şəxsi deyil. 2006-cı il may hadisələrində şəhəri ordunun yerindən də atəş əmri verildi. Bütün türk əsgərləri avtomatın qundağını vurdu yerə ki, qaçın, atəş açmırız. Rejim baxdı, gördü ki, bunlarla bacara bilmir, Livandan, yerlərində Ermənistandan, hələ Çindən cəza dəstələri gətirdi, şəhər təhlil qırğınlar törətdi. Yəni, sözümü o yerə gətirmək istəyirəm ki, hər Azərbaycanlı ilə İranla, o Yəməndə vuruşanlar savaş üçün gəlb Azərbaycanda bu işi görəndə, Güney Azərbaycanda başqa hadisələr baş verə bilər. O da hipotetik sualdır, amma onlar elə düşməncəsinə gəldiklərini elə verəməyəcəklər ki, məsələn, deyəcəklər ki, Azərbaycan türkləri gələcəkləri var, biz birləşmək üçün gələcəyik. Qardaşlarımızı xiləs eləməyə gedirik oradan. Onların dini belə tapdalanır, haqqı Qarabağdır, belə işal olub. Yəni, onlar bura düşmən kimi gəlməyəcəklər. Əski biz də geçiyoruz orada. Yəni, onlar hamısı nəzəri sorulardır. Amma bir şey deyim, istəyirəm, ümumiyyətlə, hər bir dövlətin məsələn, mən həkiməm də, bir canlı orqanizm necə sağlamı olur, bir hissəsi çatmayanda uçurlu olur, da, ya fiziki, ya psixoloji olaraq. Yəni, dövlətdə bir canlı orqanizm, onun strateji dərinliyi yoxdursa, xüsusən də açıq dənizdə və dünya okeanından çıxışı yoxdursa, yəni öz təbii sərhədlərini gedib tutmuyorsa, o dövlət deyil. Yəni, tam keyfiyyətli dövlət deyil. Formalaşa bilir, nə olur? Bəli, natamam, natamam, natamam və yaxud da ki, yarımçıq olur. Yarımçıq dövlət olur. Ona görə də biz... O xaricə bəy ona görə ilə təşkil olur. Bura baxın, o açıq dənizə çıxışı, məhsulun nədir? Bəli, yəni bu
Siz burada bu məsələləri fikirləşəndə, bax, hər tərəfi düşünmək lazımdır. Bizim necə siyasət aparmalıyıq ki, buna nail ola bilək, qarşımızda nə qədər böyük güclər var, onları aşa bilək və yaxud da ki, problemi ağırsız yaşaya bilək. Bunların hamısını düşünmək lazımdır. Bu strategiya qurarkən, danışarkən, insanlarla ünsiyyətdə olarkən, bir qərbli ilə danışanda, bir İranlı ilə, bir Türk ilə danışanda. Məsələn, bizim hamımız Türkçük də, indi bilmirəm, ola bilsin ki, yəni Azərbaycanlı da ola bilər burada, başqa etnik qrupdan olan da ola bilər. Yəni burada, əslində hər bir Azərbaycanlı Türkiyə qardaş dövmək üçün var, düzdür. Mən hakimiyyətdə olduğum dövrdə dəqiq bildiyimə görə deyirəm, Türkiyənin milli təhlükəsizlik konseptinə görə daxili təhdid alqılaması deyilir. Millətçilik Türkiyənin ərazi bütövlüyü üçün təhdid birliyi və bərabərliyi üçün təhdid hesab. Bu nə deməkdir, bilirsiniz? Şübhələ görə. Heç vaxtı, nəyə görədir? Nəyə görədir o başqa məsələdir. Heç vaxtı. Türkiyə dövlət olaraq, Azərbaycanda millətçiliyi və bütövləşmənin, İranın parçalanmasını müdafiə etmək. Yəni, bizə, mən onların... Şimdi burada çəkiliş aparsın deyən daha detallı. Siz söndürün. Söndürün bence. Söndürün. Mən eşitmemişim. Mən olurum, söyledim. Ben resmi adamlar deyip var onun. Aynen. Bir resmi yok. İran istemir Azərbaycan birləşsin. O sadece istiyor Azərbaycandan uzaq, İranın uzantısı olsun Azərbaycan. Yani Şimali Azərbaycandan gidiyor. Niye? Onlar çox düzgün də hesab edirlər. Məsəl üçün, biz deyirik birləşmə. Bəli, biz razı olaraq birləşmə. Çünki uzaq olur, 5 ildən sonra orada hər şey dəyişəcək. Nəinki dil kişili, heç dikili də olmayacaq. Yəni, Türk üçün fərqası olacaq. Niyə? Təsəvvür edin, bu boyda Azərbaycan potensialı birləşir. Bütöv bir azar, bizim sahibimiz 35 milyon yox, avtomatik 45 milyon olur. Ondan ara bütün elmi, siyasi, indi hər hazırda bizdən yaxşısın ordumuz var filan, bunları heç kəs qəbul eləməyəcək ki. Yəni, bunların hamısının potensialı o deməkdir ki, yaxını 5 ildən sonra Farslar yayılıb çıxıb getməlidir, ya İranı bizə təhvil verməlidir. Bu artıq şeydir. Bu aksiomadır. Yəni bundan o tərəfə getmək olar. Niyə? Biz həm də döyüşdən millətik. Yəni 2500 ildir metropoliyası olmuşuq. Kim nə deməsinə 2500 ildir də biz Farslarla düşməliyik və müharibə olmalıdır. Yəni bu da var. Qaldı ki, Türkiyə burada bəzi fikirlərlə, 100% razıyam bəzən, amma bəzi şeylərdə Türkiyədə bu gün dəyişib. Artıq Türkiyə özü bir ciddi dövlətə çevrilir. Konkret hansı məsələdir? Xahiş edir. Məsəl üçün, dünənəcən Türkiyə adi bir, belə deyək, orta səviyyəli iri dövlətdir. Bu gün artıq regional... Yox, özür istəyir, mən Azərbaycan məsələsinin baxışında deyək. Azərbaycan məsələsində ən azı artıq türkçülük. Məsəl üçün, siz dediyiniz o dövr vardı, Osmançılıqdır, nə bilim, ondan əvvəl Nadir Şahın, sonrası Nadir Şahın dövrü. Orada türkçülük yoxdur. Orada bir imperiyaların savaşı idi, bu dinlərin savaşı. İndi isə milli dövlətlər nə vaxt yaranıldı? 19-cu əsrdən bu tərəfə başlayıblar. Bilin, Fransa burja inqilabından sonra yaranıb. Nadir Şah yazıb 1747-də ölübdür. Yəni, olaq milli dövlət və milli şuur ola bilməzlər. Ha, indi ama... Toplumların inkişaf hali var. Dəyişik. İstimai fikrin inkişaf səviyyəsi var. İrana başqa cür baxırlar, bəlkə kimi baş dövlət kimi baxırlar. Alimlərini, məsəl üçün, dinləyirəm, qulaq açıram, səsəçilərin də bəzi şey... Deyirəm, indi o həmən şey qalır. İndi sadəcə burada bir şey var da, Azərbaycan bayaq dediyim kimi, burada bir demokratik, normal bir dövlət qurulmalıdır. Ondan sonra bir komissiya yaradılmalıdır. Azərbaycan-Türkiyə arasında bizim ortaq müştərək marklarımız ortaya qurulmalıdır. Yəni, strategiyamız, biz nədə bir olmalıyıq, hansı problem Türkiyə üçün problemdir, hansı bizim üçün problemdir, nəyə biz bir yerdə elə bir, hansı məkanlarda biz bir yerdə olmalıyıq, harada ayrı olmalıyıq, harada nəcə... Yəni, bütün bunlar hazırdır, sadəcə belə deletant belə deyək səviyyədə deyək yox, sadəcə artıq sistemli şəkildə dövlətlər arası, strateji mərkəzlər arası həll olunandan sonra biz artıq orada dartışa bilərik. Nə istəyir bizdən, məsəl üçün, Türkiyə razı olarmı, birləşsin, Azərbaycan yeri və s. Bu artıq sonanın söhbəm. Amma bu günəcə biz neyin əməliyik? Biz mütləq milli kimlik şuurumuzu yönətməliyik zəmudda. İstəyir Türkiyədə olsun, biz indi, mən geniş danışdım, geopolitikadan danışmayacağım. Sadəcə, biz öz geopolitik maraqlarımızı uyğunlaşdırmalıyıq Türkiyə ilə. Bir də mən bəyin dediğindən razıyam. Bəli, dünənəcə o dövr var idi ki, İranlılar özlərini İranlı sayırdılar.
İndi amma Azərbaycanlıların bir Azərbaycan şuuru var. Onun əlavə, əgər Farslar harası gedirlərsə, onlar bir kişiyə bayrağı altında gedirlər. Bura da şiyədir. Onlar açıq deyə, hər bir Azərbaycanlıların oturmasına, onda bir içində bir Azərbaycançılıq var. Kimliyindən asıl olmalı, içində Azərbaycançılıq var. Çünki yuxarıda oturan adamın ən azından bir şuuru olur ki, mən kiməm burada, Fars kimliyim. Yani bu baxımdan İranın Azərbaycana o cür hücum eləməyi belə çox sual məsələdir, amma heç nə üstünə olur. Yanlış olur, o da bilər. Yoxsa baxar, yoxsa çox təşəkkür edirəm dəvətə görə. Fürsət varkən bir iki məsələyə də hansı ki siz toxundun münasibət edin. Bu məsələlər üzərində mən işləyirəm. Hər iki məsələ bu arada. Deməli, mənim gördüyüm, yəni araşdırmam nə nəticəyə gəlmişim. Birincisi, bizim ən bir-birlə bağlı iki böyük problemimiz var. Biri tarixi travma. Azərbaycanın bölünməsi ilə bağlı, şimalın, Rusiyanın təsiri altında, cənubun isə Fars təsiri altında tarixi siyasi inkişaf eləməsidir. Yəni, müstəqilliklərini, milli kimliklərinin ağır zərbə alması və müstəqilliklərini itirmələri. Məsələn, mənim fikrimcə, əgər Nadir Şah öləndən sonraki bu xanlıqlar yarandı, İranda da görürsünüz, mərkəz hakimi zəifləmişdi, həm şimalda, həm cənubda Azərbaycan xanlıqlar dövründə, əgər Rusiya müdaxilə eləməsəydi, nə olacaq? Həmin dövrdə artıq o proses başlamışdı. Xanlıqlar başladılar böyüməyə və böyüklər kiçikləri özünə tabe elətdirmək. Bu proses təbii şəkildə davam edəcək. Ya bu xanlardan biri, xanlıqlardan biri daha güclüsü, o bilərin hamısını birləşdirib mərkəzi bir, siyasi bir mərkəz yaradacaqdı, bu prosesi gedirdi. Ya da axıra bir neçəsi, ikisi, üçü, cənubda şimalı mənimdə, dövlətdə. Ya da axıra ikisi, üçü qalacaqdı, hərbi müharibələrdən yorulacaqdı və axırda razılaşma olacaqdı, siyasi yoldan həll etmək. Yəni, dünyada, məsələn, Avropada da gedir, analoji proseslər gedir. Mən Azərbaycan dövlətçiliyinin inkişafını belə görəm. Və xanlıqları mən proto dövlət kimi baxıram. Azərbaycan milli dövləti kiçik dövlət modelləri kimi baxıram. Bu proses belə gedəcəkdi. Bu süni şəkildə kəsildi. Əgər bu xarici müdaxilə olmasaydı, bizdə də təxminən Avropada, Avropa ilə eyni vaxtda milli dövlət yaranacaq. Bilirsiniz də Avropada, ən axırı Almaniya ilə İtaliya qalmışdı. 1871-də bitdi. Təsəvvür elə 1747-dən sonra başda bu davam eləsəydi 1870-lərə qədər görünən nə qədər müddət var? Görünən nə qədər böyük bir tarixi zamandır. Və mənə elə gəlir ki, artıq bütöv biz milli bir dövlət yaranacaq. Amma çox təəssüf ki, bu xarici müdaxilə, işğal, İran-Rusiya müharibəsi və onun ağır nəticələri bizim ən böyük tarixi travmamız budur. Və bizim milli natamamlıq kompleksimizin, hansın ki, belə bu böyük tarixi dərinliyi var, başlıca səbəbi budur. Və buradan irəli gələn milli mədəni kompleksimiz var. Bu da Azərbaycanlılar Sovet dövründə niyə hamı rusca danışırdı, kənddən gələn, rayondan gələndə niyə? Çünki özünün ikinci sortada məsələ edir. O görürdü ki, rusca danışanlar cəmiyyətdə elitə sayılır, yüksək mövqə tutur. Ona qarışmaq istəyir. O da birinci sort olmaq istəyirdi, o da cəmiyyətdə irəli çıxmaq istəyirdi. Və eyni şey, məsələn, 1923-25-dən sonra fəhlələr ki, gətirildi hakimiyyətə, harici dəstəklə, İranda başladı eyni şey. Yəni, bu tarixi travma və bu milli mədənin natamamı... Vaxtımız arası, bizim növbəti tədbirimiz də var. Mən demək istədiklərimə əsasən dedim, indi sizin... Hesab edirik ki, Qutub Azərbaycan ocaqlarında sizinlə növbəti görüşlə burada olmalı, müzakirəyə açıq olaraq. Mən açıqam, amma bir xahişim olacaq sizdən. Əgər bu qədər vaxt, enerji sərf edirsə, mümkün qədər daha çox adama auditoriyanı geniş eləyir, mümkün qədər daha çox adamla ünsiyyətdə ola bilər. Ona görə dedim ki, yəni növbəti daha geniş tərkibdə. Mən bu mövzu ilə bağlı ki, danışdığınız çox geniş izahat verdiniz. Bütün məsələlərdə hər kəs öz çıxarını hesablayırdı. İndi bizə əsas Azərbaycanlılar. Mən narahat edən məsələ daha çox hamı. Bu Azərbaycan coğrafiyası düz deyilsin. Yəni ki, burada çətin bir məsələ. Yəni, yaşadıq da gördük də.
biz şura altı məqamı xəritəni ki, tərtib edirik, yarı təzdən məsələsi qədər özünüzü gücləndirək. Burada Qarabağ problemi çıxır, Qarabağ məsələsini gəlirsən, üzərinə getmək istəyirsən, hakimiyyət problemi çıxır. İntəzəm hakimiyyəti qurmalıyıq filan, burada ən problemi çıxır. İndi gəlir, məsələ nə tərtib? Biz baxırıq... Nədən başlamalı məsələsi? Nədən başlamalı? Bunları fikirləşəndə, təzdən, məsələn, zaman-zaman baxırıq Rusiyada, İranın, hətta hesab edir, nə qədər zəifləsə belə, əl götürmə məsələsini biz şərt olaraq deyirik. Toqquşması basketdə bu toqquşma nədə dedik, hara qədər gedə bilər? Yəni, hara qədər belə deyək də, bu lokal olacaq, yoxsa daha böyük toqquşmalara gedə bilər, daha böyük problemlər yarada biləcək yolda. Və bu problemlər fonda Azərbaycan üçün bunun perspektivləri və təhlükələr. Maraqlı sualdır. Mən öz analizimin gəldiyim qiymətləndirməm deyim və gəldiyim nəticələndir. Artıq yarım saat bir qanun.